Salam, hər vaxtınız xeyir olsun əziz və dəyərli izləyicilər, hər birinizə xoş gəldik. Beləliklə biz sizlərlə bir yerdə canlı yayındayıq və sizlərdən tək xahişimiz ondan ibarət ki, canlı yayımımızı maksimum bəyənib paylaşasınız ki, daha çox insana çatmış olsun və beləliklə bizim ə, sizlərə, izləyicilərimizə təqdim etdiyimiz hər bir məlumat vaxtı vaxtında ə, daha çox auditoriyaya çatmasında sizin bəli, amma iz keçə bilər. Sadəcə və sadəcə like düyməsinə basmaqla daha çox insana çatmasında yardımcı olursunuz. Belə elə əziz izləyicilər, bilirsiniz ki, Azərbaycanda icra başçılarının, məmurların yığdıqları milyonlarla sərvətlər var. Hansı ki, biz 2020-ci ilin ortalarında bir çox məmurun həbs olunmasını icra başçılarının həbs edilməsini izlədik, müşahidə etdilər, şahid olduq və bu ə, məsələdən sonra icra başçılarının topladıkları milyonlarla sərvət üzə çıxdı. Təkcə hələ İmişinin icra başçısı mənim yadımdadır ki, William Haciyevdən 3 milyon manat təkcə onun iş otağından pul çıxmışdı. İndi o pulların ağqbəti necə oldu? Bax, bu icra başçıları həbsdədir. Onların ağqbəti necə oldu? Xalqa qaytarılan nəsə varmı? Yəni məmurlardan müsadirə olunan vəsaitlər as təminatlı təbəqəyə çatacaq mı, çatmayacaq mı? Bu, bu barədə suallar var. Və Azərbaycanda son illər ərzində nazirdən tutmuş icra başçısına qədər bir çox məmurların korrupsiyaya görə həbs edilməsinə dair çoxsaylı səs-küyllü cinayət işlərinin baş idi olmuşuq. Bu addım adamların ə, top belə deyək, top dağıdmaz mökləri millionlarla dəyərli olan sərvətləri, biznesləri, bank hesabları, eləcə də evlərindən çıxan o dəstə-dəstə pullar var ki, onlara aid müklərin, var-dətən siyasət dərəc edilir. Həmçinin də Kanal 13 və Baku FM olaraq biz daima nəyin ki həbs edilən, hətta vəzifədə olub Azərbaycan vətəndaşlarının haqq etdiyi bulları mənimsəyən həmin o məmurlardan yazmışıq və araşdırma verlişlərimiz hələ də davam edir. Həmin sərvətlərin necə, hansı yolla toplandığı da hamımıza məlum olmur və heçməsə sir deyil. Çünki hər şey onlara nəzarət etməli olan daha yuxarı instansiyalar və bu mühafizə orqanları kimi həm də qara cemaat tərəfindən gözü qarşısında baş verir. Və təəssüf ki, hələ də bir çox hallarda baş verməkdədir. Bu sərvətlərin tərkibində təkcə büdcədən təmir tikintidən tutmuş qələm dəftərə qədər müxtərf istiqamətlərə ayrılmış vəsaitlər yox, xeyli sayı da e, kasıpçısı bun bir tər dolanması, acından ölməməsi üçün nəzərdə tutulan pullar da var. Həqiqətən bu belədir. Yəni təkcə e, belə deyək, müəyyən bir tərəfə, hansısa bir infrastrukturun yaxşılaşdırılmasına ayrılmış bunlardan getmir. Hətta e, aşağı təbəqə insanların belə Həqiqətən də acından ölməməsi üçün nəzərdə tutulan o as təminatlı şəxslərə veriləcək bunlardan da söhbətdir. Məsələn, Neftçala rayonu icra hakimiyyətinin həbsdə olan sabit başçısı İsmail Bəliyevlə bağlı istintaq materiallarında qeyd olunur ki, ə, o işlədiyi müddət ərzində as təminatlı işçilərin nə az nə çox 150 minlərdən çox pulunu hələ keçirdi. Təbii ki, bu hələ az təminatlı cəmaaddan oğurlanan, üzə çıxarılanların bir hissəsidir. Digər icra başçılarının əksəriyyəti necə deyirlər, dırnaq arası qəhrəmanlıq nümayiş etdirirlər. Bundan əlavə də kiçik sahibçilərdən, ancaq mağaza, obyekt ikintisü üçün, xırda torpaq sahələri ayırmaq üçün ə, alınan o rüşvətlərdən gedir. Yaxud da ə, rayon təsir şöbələri var. Ə, rayon təsir şöbələrinin başçıları var o onlar icra başçılarına çatdırmaq üçün müəllimlərdən pul topluyublar. Rayonların belə deyək, sahibinə çevrilən o icra başçılarına çatdırıblar. Həmçində sosial təminatı aşağı səviyyədə olan, hətta qazi, şəhid ailələrinə belə onlar üçün qanunla nəzərdə tutulan o mənzillər üçün başçılara rüşvət verilib. Bir sözlə hiyasəzərlədən ya da elə bəlvələdən sinayətləri üzə çıxıb və həbsə atılıblar. Və həbsə atılan məmurların böyük bir qismi uğurladığı vədadatı e, büdcədən az təminatda ailələrə ayrılan yaxud da digər yollarla e, bu qara cəmaatın kasıb-küsub, kasıb-küsubun e, əlindən alınıb, qopartılan vəsaitlərinin özünə məxsus bir payı var. E, bunu başçıları özləri də açıq şəkildə etiraf ediblər və hal-hazırda həbsdə olan bir çox icra vətisi var. Vilyam Haciyev, Nizaməddin Quliyev və s. Elə bir sual yaranır, əziz izləyicilər, bu pullar həmin insanlara, yəni az təminatlı ailələrə qaytarmaq barədə düşünən və bunu hazırlayan bir mexanizm varmı? Bax, çox maraqlıdır. Bu məmurların mənzillərindən milyonlarla dollar pul çıxıb obyektlərinin, müştərilərin, bank hesablarının həbs edilməsi ilə bağlı ə, rəsmi məlumatlar yayılıb. Həmçinin də həmin şəxslərin dövlətə vurduqları ziyanın qismən yaxud da bütövlüyüylə ödənilməyinə dair xəbərlər verilir ki, bu yaxında bir icra başçısının dövlətə vurduğu ziyanı tamamilə ödəməsindən ə, bəhs edilir. Böyük şunatlar da bu vəsaitlərin dövlətə, yəni büdcəyə qaytarılmalı olduğunu qeyd edirlər. Amma heç kim faktiki olaraq asthaninatlı ailələrə çatmalı olan həmin o mənim isənilən vəsaitlərin həmin ailələrə qaytarılmasına yaxud 20 kvadrat torpağa, nə bilim 5-10 min manata ödəyən sahibkərə vurulmuş o ziyanın ödənilməsinə, əlindəkilərin müsadirə edilməsinə, şərait yaradılmasına və kim necə deyirlər can atmır. Cinayətkarın həbs edilməsi, cəzalandırılması, əlindəkilərin müsadirə edilməsi ilə iş bitmir axı. Ədalətin də bərpası yarımçıq ola bilməz. Bax, iş ondadır. Lakin bizdən bir çox məsələlər kimi ədalətin bərpası da yarımçıq qalıb. Belə olmasaydı əgər məmurlardan müsadirə olunan vəsaitlər birinci növbədə o vəsaitlər az təminatlı vətəndaşlara çatmalı olan çatmalı idi. Yəni əgər həmin bunlar sadəcə büdcəyə qaytarılırsa, o zaman onların yenidən digər bir məmur tərəfindən uğurlandığı istisnadır. Yəni təzədən dövrüyəyə buraxılır. Elə bir bizin əlindən alıb digərin cibinə verirlər. Bundan da iş bitmir. Belə Dəyərli izləyicilər, mən ə, Azərbaycanda məmurların uğurladıqları milyonlarla vəsait var ki, bu vəsait ara çatacaq. Və bu suallar ətrafında istəyərdim ki, geniş-geniş danışaq. Ona görə də ə, yaxın bir zamanda bu vəsaitlərin yenidən Azərbaycan büdcəsinə qaytarılmasından da əlavə uğurlanmış bu vəsaitlərin Azərbaycan xalqını vasitəmnatlı şəxslərin cibindən oğurlanmasının nəzərdə tutaraq yenidən o şəxslərə qaytarılması ilə bağlı məsələləri istəyirik ki, müzakirəyə çıxardaq və bu haqqda verilişlərimizi təqdim edəyik. Birazdan xəbərlər buraxılışımız olacaq. Daha sonra isə e, müsahibəli veriliş qonağımız var. E, Həmin verilişi izləməyi unutmayın. Bakı FM abunədirsizsə, abunə olun və kanalda videonu bəyənməyi unutmayın. Özünüzə yaxşı baxın. Bir azdan yenidən görüşmək ümidi ilə.